bu gol təşkilatının sonuncu bir neçə cümlə var. Peşkar arası döyüşlərində qalib gəlib. Və doğrudan da məğlub edilməz və amansız bir kickboksçu kimi tanınır Bəhram Rəcəbzadə. Və siz də qeyd etdiyiniz kimi artıq Glory təşkilatında çıxış etmək və onun səviyyəsinə daha böyük müqavilələr təşkil olunur. Bir neçə gündən sonra Türkiyədə yenidən döyüşəcək. Bəhram həvəskarları baxa bilərlər. Əksər döyüşlərində nokautla yekunlaşdırır. Bəhramın əl və ələxüsus ayaq zərbəsi çox sarsıcı alınır. Və bir qədər də fərqli çəkidədir. Artıq bu onun üçün bir qədər sanki yeni çəkidir, daha da ağır çəki dərəcəsidir və yenə də aqressiv döyüş üsuluna üstünlük verir. İstədiyizə və əssalam, və əssalam, və əssalam. Bax, bu barədə danışılır. Biz bunu deyirdik biz. Bəhram Rəcəbzadənin, bax, bu üsulundan danışırdıq. Bu qarşısı alma zərbələrindən yəni, danışırdı. Əskərin döyüşünün cavabını verdi. Və artıqlaması ilə verdi və hətta yəni bunu artıq saniyələr də saymağa ehtiyacı yoxdur. Əməkdar Məşrimiç Hikmət Hacıyev də orada hətta rəqib idmançıya köməkli göstərməyə çalışıb. Həkim gəldi. Diz zərbəsi ilə məsələni həll elədi bəhəm. Din qaçımı Azərbaycan tanınmış ki, boks mütəxəssisi Fəhrətin Qüliyevdir. Amma ya sən davam etdirmək istəyir, yox, amma yəni yox. buna heç bir yaxşı imkan da qalmayacaq. Fürsət də qalmayacaq. Yəni idmançı özündə deyir, ayağa durmasına baxmayın. Bəli, bəli, bəli. Centilmen ayağı. Ring hakimi də təcrübəli hakimdir, tanımış hakimdir, qərarı verir. Bəhram demək olar ki, heç tərləməyə də macal tapmadı və bu döyüşündə bir neçə saniyə cəmi nokautla qələbə qazandı. Bəhram Rəcəbzadə nokautla bir neçə saniyəyə cəmi rəqibini ringə çıxmağa məhsələ. Orada yəni bütün saytlar Bəhram haqqında yazırdılar, biraz paylaşırdılar kimlə döyüşəcəklər, biraz maraqlı, yəni tanımış idmançıdır. Birisi nə sevindirici idi. Bəli, bəli, əlbəttə ki, Azərbaycan kickboksunun son illərdə yetişdirdiyi ən güclü və məğlub edilməz idmançılarından biridir. Təbrik edirik onu və komandamızı. Və nokautla başa çatdı bu döyüş. Məsələn, Rəfqizdə yaşayan bizim həm yerlərimizdir, tələbələr gəliblər. Bəli, dəstəkləməyə gəliblər masalarımızı, həm də ki, döyüşlərə baxıb zövq alırlar. Bəhram Rəcəbzadə, hər iki idmançıya xatirə kubokları təqdim olunur, hədiyyələr təqdim olunur. Xatirə şəkli çəkilir rəsmi şəxslərlə.